Fame. Gənclər, həmişə burada tək yıxılanda mənə kömək edən olmurdu, amma bu dəfə əcnəbi başımız mənə köməyə gəldi. Davda, necəsən? Yaxşı, sən necəsən? Çox sağ olun, mən də yaxşıyım. Davda, buz üstə rolik sürməyi sevirsən? Hə, çox sevirəm. Buz üstə sürüşmək maraqlıdır. Davda, boş vaxtlarında əsasən tez-tez getdiyin yer haradır, bilmək olar? Düzü, mən buraları yaxşı tanımıram. Hər gün getdiyim yer əsasən məktəb və evdir. Amma arada dostlarım məni gəzməyə aparır. Hə, bəs indi necə maraqlıdır? Əlbəttə, indi daha çox maraqlıdır. Bəs gəlin görək, əyləncəni sevən qonağımızın burada dostu çoxdur? Hə, əlbəttə, Bakıda yalnız dostlarım yoxdur. Bakı həm də mənim ailəmdir. Öz ölkəmdə olan dostlarımı burada əvəz edən insanlar var. Çay xoşlayırsa? Hə, mən çay xoşlayım. Mən istəyirəm. Sən istəyirsən. Nəyi? Çay, mən çay istəyirəm. Mən çayı xoşlayıram. Mən çay xoşlayıram. Bu dəfə mən sizə Azərbaycan dilində bir cümlə öyrətdim, amma növbəti görüşümüzdə inanıram ki, lap yaxşı biləcəksən, öyrənəcəksən, hə? Danış Asda. Əcnəbi Bakılımız artıq 6 aydır ki, buradadır. Təxminən haradasa bizim adətlərə bələddir. Bəs görəsən, öz adətləri ilə bizim adətlər arasında hansı fərqləri görür? Mən demək olar ki, Azərbaycanı da öz ölkəm Qambiya kimi eyni görürəm. Hər ikisi müsəlman ölkəsidir. Hər iki ölkədə mədəniyyət və hörmət var. Mən deyərdim ki, yaxınlıq daha çoxdur. Gənclər, Bakımızın qonaqpərvərliyindən bura gələn bütün turistlər ağız dolusu danışır. Elə əcnəbi qonağımız da onlardan geri qalmadı. Mən deyə bilərəm ki, burada hər şey əladır. Bakının insanları mükəmməldir. Hər kəs sənə gülümsəyir, qonaqpərvərliyə söz ola bilməz. Davda, ailən üçün çox darıxırsan? Hə, əlbəttə ki, çox darıxıram. Düzdür, Skype-la, WhatsApp-la əlaqə yaradıram. Amma bu, onlar üçün darıxmamaqma kömək etmir. Hə, Davda, mən qalib oldum. Yox, yox, əlbəttə ki, mən. Sən bir top attın səbətə, mənsə üçünü. Hə, əbəs yerə bizə qonaqpərvər deməyiblər ki, Davda, əcnəbi qonağımız olduğu üçün təbii ki, sən qalib gələcəksən. Bu da məndən sənə hədiyə. Gənclər, gördünüz Davda məni bütün qar tufu ilə qar elədi. Heç nə demirəm, qonağımızdır. Davda, thank you, mən sevirsin. Thank you so much. Mən həminəsə sevirəm, bilirəm. Çox sağ ol, Davda, biz də səni sevirik. Hə, gənclər, növbəti həftə, növbəti qonağımız kim olacaq? Onu birlikdə gözləyək. Hələlik!